Kasem. Çal. Bugün yəqin ki iyul ayıdır. Biz artık ilin ay tarihi de yaddan çıxarmışıq. Çox gərgin, iki gün gərgin vəziyyət keçdi. Qonağımız var idi, o da yolda xəstələndi, qarnı ağrıydı, qaldı yolda. Aclıq bizi tamamilə üzmüşdü. Elə gəldik burada, gördük yolun dağında bir dana var, o dananı da kəsdik. Yəni bugün burada çava veririk, gün içindədir. Qalan əti də hal-hazırda budur. Görürsünüz, bax buradadır. Dananın budur. Böyrdək mangal, cermuk suyu, həqiqətən araqdır. Yəni fermasçıların fermasından götürmüşdük. İşte cermuk yazılıb, amma iki araq idi, götürdük. Yəni yavaş-yavaş yiyirik burada. Amma bəzi hərbiçilər bu ərazilərə gəlməkdən qorxur, deyə gedib orada cınla öləcək. Qorxma, gəlin, hər tərəf mal, heyvan, ət. Kebab, ürəyiniz nə istəyirsə, bak burada var, görsən, dananı da yıxmışıq o böyük kolluğa. Yəqin ki, akşama qədər kolunu yiyəndən sonra, bəzə qızardır, yolumuza davam edirik. Əti şirindir mi? Ağır. 10 manat deyə başladı. Eğer bu bahçeye geçseniz görüne kadar geliyorum. Bugünkü konağımız, yani bu benim anadan olduğum çektiğim. Bu dananı o merasimle kestik ki konağımız var idi. Yani konak Cebrail'dandı. Dana vurursun ornamağı onu duyuruyor. Artık bunu örgədirik, yani bu örgənməlidir, hazırlanmalıdır ki, gelecekdə. Dana oğazoluyla o da, yani məşgul olabilsin. Bu oğurluq bizim ata-baba sənətimizdir. Hava bizdə dana oğur olmayana kız vermirdiler. İndi bu Cebrail kardeşi de örgədirik, qoy örgəlsin. Neyse,